Ukrayna Cənub-Şərqi Avropada yerləşir. Bu ölkə Avropada ən böyük ölkədir. Ukrayna Polşa, Slovakiya, Macaristan, Rumıniya, Moldova, Belarus və Rusiya ilə həmsərhəddir. Ukrayna əsas sənaye və kənd təsərrüfatı istehsalçılarından biridir. Ukrayna zəngin təbii ehtiyatları ilə tanınır. Ukraynada buğda, qarabaşaq yarması və qarğıdalı, qırmızı və yaşıl tərəvəz, meyvə, bostan və gilə meyvə növləri yetişdirilir. Ukrayna şəkər istehsalında dünyanın ən böyük mərkəzlərindən biridir. Ölkə dəmir filizi, kömür, əlvan metal, neft, qaz, mineral duzlar, gil və potensial su elektrik kimi təbii ehtiyatlarla zəngindir. Ukrayna demokratik xalqdır. Vətəndaşların öz prezidenti, Milli Məclisi, Verkhovna Rada, yerli, regional və şəhər şuralarının mayors və muavinləri özləri seçirlər. Konstitusiyaya görə 40 saat iş həftəsi müəyyən olunmuşdur. Həmçinin vətəndaşların illik məzuniyyət hüququ təmin edilmişdir. Ukrayna təhsil sistemi dünyanın ən çox inkişaf etmiş sistemlərindən biridir. O, yerli və xarici tələbələr üçün geniş təhsil imkanları təklif edir. Son dövrlər Ukrayna dövlətinin Rusiya dövləti ilə münasibəti gərginləşib. Rusiya dövləti Ukrayna müharibə elan edib. Bu müharibədə Ukrayna dövləti öz ərazi bütövlüyünü qorumağa çalışır, mübarizə aparır. Ukrayna dövlətinin gözəl şəhərləri viran qalır. Bu müharibə nəticəsində hər iki ölkədə insan itkiləri var. Ukrayna ərazisində dinc əhalinin və uşaqların həyatı təhlükə qarşısındadır. Bütün dünya bu müharibənin tezliklə bitməsini arzulayır. Azərbaycan xalqı da sülh olmasını və uşaqların ölməməsini istəyir.